Ermənistan Azərbaycana qarşı son təcavüzü və hərbi cinayətlərini, Azərbaycanın uğurlu sülhə məcburiyyətli əməliyyatını və ordumuzun qələbəsini Pakistan ictimaiyyətinə çatdırmaq məqsədilə İslamabadda Dağlıq Qarabağ münaqişəsi, hərbi və siyasi həll mövzusunda seminar təşkil edilib. Azərbaycanın Pakistandakı səfiri Əli Əlizadə Qarabağın tarixi, 30 ilə yaxın bir dövrdə Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllinə göstərilən səylərin nəticə verməməsi, Dünya Birliyinin işğalçı Ermənistana lazımi təzyiqlər göstərməməsi haqqında məlumat verib. Qeyd olunub ki, Azərbaycan özünü müdafiə hüququna istifadə edərək sülhə məcbur etmə əməliyyatı həyata keçirib və qələbəyə nail olub. Səfir həmin günlərdə Azərbaycana göstərdiyi siyasi və mənəvi dəstəyə, prinsipal mövqeyə görə Pakistan tərəfinə minnətdarlıq edib. Pakistan Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun həmsədri Senator Məhəmməd Talha Mahmud və MİSAQ Araşdırma Mərkəzinin baş direktoru Məhəmməd Abdullah Həmid işğal altındakı torpaqların azad edilməsinin Azərbaycanın haqq işi olduğunu və beynəlxalq hüquqa tam əsaslandığını qeyd ediblər. Bildirilib ki, Ermənistanın Azərbaycana qarşı təcavüzü Pakistan tərəfindən daim pislənib. Pakistan parlamentində Azərbaycanın haqlı mövqeyinə dəstək ifadə edən qətnamə qəbul olunub. Seminarda Pakistan ictimaiyyəti üçün böyük marağa səbəb olmuş Prezident İlham Əliyevin münaqişə ilə bağlı xarici jurnalistlərə verdiyi müsahibələrdən bəzi hissələr nümayiş olunub. Ehtiyatda olan hərbiçi Əbdül Rəhman Bilal Azərbaycanın zəfəri ilə nəticələnən uğurlu hərbi əməliyyatlar haqqında toplamış faktlar əsasında təqdimat keçirərək Azərbaycanın təcrübəsindən gələcəkdə bir çox ölkələrin istifadə edəcəyini bildirib.